Hər vaxtınız xeyir olsun qızlar. Necəsiniz? Dekabr vloguma hər biriniz xoş gəlmisiniz. Mən çox şadam ki, vaxt ayırıb mənim videolarımı izləyirsiniz və hər birinizə gözəl sözlər üçün minnətdaram. Mən çox sevinirəm ki, kiməsə güclü enerji, motivasiya verirəm. Belə əslində mənim videomu çəkməyə səbəbi kiməsə həvəs gətirmək. Və əgər mənim videolarımı izləyəndən sonra pozitiv enerji alırsınızsa, deməli bu iş məndə alınır. Son günlər nəsə yağış Bakıdan heç əl çəkmir. İnşallah xeyrə olar. 6-cı günlər bizdə biraz dolu gün alınır. Uşaqlar gimnastikaya gedir. Sonra da çiçək bir saatdan sonra hazırlığa gedir. O zamanlarda da mən də dırnaq kursunda oluram. Və nəhayət biz qayıtmışıq evə və indi də dəftəri yazır, hərfləri çalışır yazmaq və deyim ki, onda çox yaxşı alınır. Məncə gələn il indini məktəbə qədər hazırlığa qoyanda çox yaxşı oxuyacaq. İnşallah çox həvəslidir. Demək olar ki, çiçəyimin şeir öyrədəndə indini mən öyrətmirəm, indi havada o şeiri əzbərləyir. İncinin mayında 4 yaşı olacaq və payızda ujəkiyyətdə 4,5 olacaq. Biraz tez qoyacağım hazırlığa, çünki Rus sektoruna istəyirəm və nə qədər tez olsa o qədər yaxşıdır, çünki yeni bir dil öyrənəcək və onun imtihanlar olur Rus sektorda birinci sinif üçün və imtihan vermək onun üçün gələcəkdə çətin olmasın. Çiçək mayda imtihan verəcək birinci sinifə girmək üçün və deyim ki, çiçəyin çox az vaxtı var ki, hazırlaşma, üstəgəl yeni dil öyrənmə inşallah alınar. Çünki çiçək sıfırdan getdi Rus dili sektora. Çünki evdə biz danışmırdıq, qoymurdu danışam. Çünki başa düşmürdü, istəmirdi. Şükür Allaha ki, xeyirlik irəliş var çiçəkdə və ümid edirəm ki, yaxşı imtihanı verəcək və birinci sinifə yaxşı rezultatla girəcək. Və mən də bir uşaqlarla məşğul oldum. Hazırlıqdan gəlindən sonra çiçəklə dincəlib sonra məşğul olam ki, o dərsdən qalan abu havası getməsin, ərinməsin dərsini eləmə, hərfləri yazma, biraz bəzi dərsləri eləyik, bəzi dərsləri də axşama saxlayırıq, ya da ki, səhərə. Ümumiyyətcə, elə dərslər olur ki, hansı ki əzbər bilməlidir. Səhər öyrənirik və onun yaddaşında daha yaxşı qalır. Bu yayı, səhv edəmirəmsə, şikayətlənirdim ki, çiçəyin heç yadında rəhlər qalmır. Bir izləyici mənə yazmışdı ki, bacı, narahat olma, uşaqlar fərqli olurlar, kiminsə tez yazında qalır, kiminsə gec düzələcək, onsuz da hələ vaxt gələcək ki, rəhlərin hamısını biləcək. Mən də o demək olar ki, çox, necə deyim, özümə gətirdi də.
köhnə gündədir, manikürüm köhnəlib.